Alimlər quduzluq daşıyan qan soran yarasaların Amerika Birləşmiş Ştatlarının cənubunu zəbt etməsini proqnozlaşdırıblar. Virginia Politexnik İnstitutunun və Ştat Universitetinin biologları tərəfindən aparılan araşdırma, həmçinin vampir yarasalar da adlandırılan Desmodus rotundus yarasalarının yaxın 10 illiklərdə cənuba yayılacağını göstərir. Bu heyvanlar mərkəzi və cənubi Amerikada böyük sürətlə artmaqdadılar. Biz aşkar etdik ki, vampirlərin yayılma diapazonu iqlim dəyişikliyi səbəbindən tədricən şimala doğru dəyişib. Bu həm də Latın Amerikası da quduzlu halları Sayının artmasına uyğundur deyə tədqiqatçı Pays van der Wurs bildirib. Virusun araşdırmaları göstərir ki, tarixən adi vampirlər həmişə temperaturun dəyişməsi ilə daha rahat, mülayim şərait axtararaq köç ediblər. Yaxın zamanda Amerika Birləşmiş Ştatlarının cənubunda məhz belə şərait yaranacaq. Wurs qeyd edib ki, adi vampirlərin meydana çıxması özlüyündə təhlükə deyil, lakin onların daşıdığı quduzluq ferminləri ciddi problemə çevrilə bilər. Yarasaların insanlar üçün təhlükəli olmadığı hesab olunur, amma alimlər hücum ehtimalını da istisna etmir etmirlər. Tədqiqat zamanı alim və onun həmkarları 1901-2019-cu illər arasında ümumi vampirlərin yaşayış yerlərindəki dəyişikliklərlə bağlı məlumatlardan istifadə ediblər. Xatırladaq ki, hazırda Amerikada itlər arasında da çox ciddi bir virus yayılıb.